Azərbaycan mədəniyyətinin beşiyi, Şuşa şəhərinin əzəli sakinləri 32 il sonra həyatlarının ən gözəl baharını yaşayır. Yurduna qayıdan şuşalılar Cıdır düzündə Xarı Bülbül Festivalına şahidlik edəcək. Bugündən Şuşada Xarı Bülbül Beynəlxalq Musiqi Festivalı başlayır. Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə mayın 13-ünə də davam edəcək festival Şuşa ilə yanaşı Laçında da baş tutacaq. Artıq möhtəşəm Cıdır düzündə festivalın son hazırlıqlarına yekun vurulub.